Respublika əhalisi fevralın 17-sindən mayın 1-inə qədər icbari müayinə olundu. Müayinə dövründə müxtəlif növ xəstəliklər aşkarlandı. Bəzi tibb müəssisələri bu kampaniyanın ardından hərəkətə gəldi. Zəif nöqtələr üzə çıxdı. Tibbi müayinə əhalinin sağlamlığının qorunması üçün əhəmiyyətli rol oynadı. Prezident İlham Əliyevin göstərişi əsasında vətəndaşların sağlamlığının müəyyənləşdirilməsi üçün fevralın 17-sindən mayın 1-inə qədər Respublikada əhalinin icbari dispanserizasiyası aparıldı. Bu müddət ərzində ölkə əhalisinin 65,6%, yəni 6 milyon 230 min nəfərdən çoxu tibbi müayinədən keçirildi. Onlardan 545 mini ambulator, 25 mindən çoxu stasionar müalicəyə cəlb edildi. 8 min nəfəri isə paytaxt Bakıdakı müxtəlif tibb müəssisələrinə göndərildi. Yəni, qan xəstəliklərlə belə, şəkər, ürək damar xəstəlikləri, daha çox acil xəstəliklər aşkarlandı. Travmatoloji xəstəliklər hamısı müayinə keçirildi, aşkarlandı. Bu dövrdə səyyar həkim briqadalarının köməyindən də istifadə olundu. Həkim briqadaları ayrı-ayrı kəndlərdə vətəndaşları müayinə etdilər. Qrafikə uyğun olaraq aparılan dispanserizasiya vətəndaşların xəstəxanalara axınına təkan verdi. İnsanların müayinədən keçməyə maraq artdı. Mehriban yola salırlar, mehriban da qarşılayırlar. Öz təşəkkürümü onlara bildirirəm. Tibbi müayinə həm əhali, həm də tibb müəssisələri üçün əhəmiyyətli rol oynadı. Dispanserizasiyanın nəticəsi ortaya qoydu ki, bəzi vətəndaşlar bu vaxta kimi müayinədən keçmədikləri üçün orqanizmlərindəki xəstəliklərdən xəbərsizdirlər. Məhz bundan sonra onların sağlamlıq durumlarının hansı vəziyyətdə olduğu özləri üçün müəyyənləşdi. İlk kütləvi aksiya olan bu kampaniya müddətində hansı səhiyyə ocağının nəyə qadir olduğu da üzə çıxdı. Səhiyyə ocağı öz gücünü, qüvvəsini, savadını kampaniyada göstərdi. Və özündə olan o belə deyək, problemi, çatışmamazlığı arada qaldırmaq üçün yollara alaq. Yəni, bu istiqaməti tutdu. Bu bizim üçün çox böyük əhəmiyyətlidir. Mən deyirəm, həmin o hansı ki sahələr üzrə bizdə o belə deyək də, zəhlik və o istiqamətdə biz gördük səhiyyə rəhbərliyi olaraq və o istiqamətlər biz o sahələr gücləndirmək üçün tədbirlər planı hazırlamışıq və yaxın zamanda mövcud nəticəsini göstərəcəyik. 2 ay yarıma qədər davam edir. Tibbi müayinələr belə tədbirlərin davamlı olaraq keçirilməsinin zərurliyindən xəbər verdi. Bu kampaniya həm də səhiyyə işinin yeni səviyyəyə yüksəlməsində stimul rolunu oynadı. Bəzi tibb müəssisələri xidmətin keyfiyyətini yüksəltməyin yeni yollarını aramağa başladılar. Rəhman Əsədov, Şaban Zəfərov, Şahin Qurbanzadə, Yevlax.